Salam, hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər, dəyərli abituriyentlər, hər birinizə salamlayıram. Yenə mən Elnur Mehdili, bu gün sizlərlə bərabər. Bu gün sizlərə DİM toplu testindən frazoloji birləşmələr bölməsində olan testlərin izahını təqdim edəcəm. İzahı keçməmişdən öncə məlumat üçün bildirim ki, bizim həm putasiya müəllimlərimiz üçün, həm filologlarımız üçün, eyni zamanda abituriyentlərimiz üçün tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir. Canlı dərslərimizdən yararlanmaq istəyirsinizsə, qeyd edilən bu nömrə ilə əlaqə saxlayırsınız. 051-785-1525. Biz sizi həmən lazım olan qrupa yönləndiririk. Baxaq testlərin izahına. Birinci testimiz. Deyir cümlədəki frazoloji birləşmələrin antonimlərinin ardıcıllığını müəyyən. Bax, antonimlərinin ardıcıllığını müəyyəndir. Gəl baxaq. Gərək küskün olanın könlünü oxşayasın. Baxın, könlünü oxşamaq əksi nədir? Könlünə dəyimi, xətrinə dəyimi. Elə deyil. Yazdım, xətrinə dəyimi. İşin həllini kimsə boynuna almadı. Boynuna almaq, kimsə boynuna almadı. Boynuna almaq, yaxasını kənara çəkmək. 2. Oğlan hələ də ağzına su alıb oturur. Ağzına su alıb oturmaq. Əksi nədir? Dilotu yemək. 4. Və dostlarını görəndə keyfi açıldı. Əksi qanı qarılmaq. 1. 2, 3, 4, 1. Cavabımız olacaq nə? 2, 3, 2, 4, 1. 3, 2, 4, 1. Yəni, bir bəndir. Fırzını birləşmək müəyyən. Məşğul olmaq. Yox. Yer belə etmək, iştirak etmək, baxın, göz yetirmək, yəni nəzər yetirmək mənasında. Cavabımız olacaq bizim beybəndə. Dilotu yemək frazoloji birləşməsinin antonimi, yəni əksini tapın. Dilotu yemək nədir? Çox danışmaq. Əksi nə olacaq? Dilotu yemək ağzına su alıb oturmaq, ağzını qıfılamaq və s. Cavab olacaq beybəndə. Frazoloji birləşmələrindən ibarət olan cərgi möhtəm. Təhsil almaq həqiqi. Həll etmək həqiqi. Hərəkət etmək həqiqi. Sonra, su gətirmək həqiqi. Baxın, cavab oldu nə? Yola düşmək, aman vermə və əldən düşmək. Bizim cavabımız olacaq. Demək 4 də, deməkdir. 5. Fırzalı birləşmələrin biri aman ki işlənə bilər. Acığı gəlmək, iştahı kəsilmək, xoşu gəlmək, üz, baxın, üz vermək. 1. Deyirəm ki, bədbəxtliyi üz verib. Bir də deyirəm, üz verirəm, astar istəyirsən. 2. Müxtəlif mənalarda işlənə bilər. Cavab olacaq 5 də, deməkdir. 6. Hansı dərəcə sinonim fırzalı birləşmələr verilmişdir? Adı dildən dilə düşmək, ağızdan ağza gəzmək. Bəli, 1. Könlündən keçmək, ürəyi istəmək. 2. Başa düşmək, baş çəkmək. Xeyr, bir-birinə mənası yaxın deyil. Özündən çıxmaq, hirsi başına vurmaq. Bəli, 4. Get-gələ salmaq, xəcalət çəkmək. Xeyr, bu da olmaq. Cavab olacaq 1, 2 və 4. Yəni, bəli. 7. Frazoloji birləşmənin müəyyən. Ağacı kəsmək, həqiqi. Gedə bilmək, həqiqi. Baxın, başdan çıxarmaq. Cavab olacaq, eybən, yəni unutmaq mənasındır. İşdən çıxma həqiqi, sözün hikməti həqiqi. 8. Köksünü ötürmək fırbəşməsinin sinonimi nədir? Köksünü ötürmək, dərindən ah çəkmək. Cavab olacaq, nə? C, bəndir. 17. Sual baxaq. Qəlbinə dəymək fırbəşməsinin antonimi nədir? Qəlbinə dəymək nə deməkdir? Antonimi, əksi, könlünü almaq. Baxın, qəlbinə dəydi, əksi, könlünü aldı. 16. Əldən düşmək fırıl birləşməsinin sinonimi. Əldən düşmək nə deməkdir? Əldən düşmək, yəni nə? Nəfəsi kəsilmək. Baxın, hər ikisinin mənası yorulmaq deməkdir. 15. Aman verməmək fırıl birləşməsinin antonimi. Aman verməmək əksinə olacaq. Mərhəmət göstərmək. Deyir ki, aman verməmək, aman vermədi, öldürdü. Bir də əksi nədir? Mərhəmət göstərmək. Ağız açmaq. Deyir ki, mən səndə vəzifə müdürə ağız açaram. Yəni müdürdən xahiş edərəm. Mənası xahiş etmək. 13. Canlı oda yaxmaq. Deyir ki, məsələn, ali məktəbə qəbul olmaq üçün canlı oda yaxır. Yəni, dəridən qabıqdan çıxır. Gecə gündüz çalışır. Baxın, sinonim nə olacaq? Dəridən qabıqdan çıxmaq. 12. Hansında fırıldaşmələr sinonimi verilmişdir? Yuxusu gəlmək, yazığı gəlmək. Yuxusu gəlmək hara, yazığı gəlmək hara. Vəcdə gəlmək, şövqə gəlmək. Bəli, vəcdə gəlmək və şövqə gəlmək hər ikisi eyni mənanı bildirir. Coşmaq. Canlı şütmə düşmək, işə düşmək, xeyr. Zəhləsi getmək, yola getmək, xeyr. Həsrət qoymaq, mat qoymaq, xeyr. Cavab olacaq 12-də, bəndir. 11. Çaşıb qalmaq ifadəsi hansı vurbaşma ilə əvəz edilir? Çaşıb qalmaq nə olacaq? Kələfin ucunu itirmək, yəni nə etdiyini bilmir. Baxın, kələfin ucunu itirmək, yəni çaşıb qaldı. 10. Ağız büzmək. Vurbaşmasının anı. Ağız büzmək nə deməkdir ki? Bəyənməmək. Deyir, bütün işlərə ağız büzür. Əksi nə olacaq? Ağız büzmək, əksi olacaq nə? Xoşuna gəlmək. Bu, antonimi, xoşuna gəlmək. Deyiləndir. 9. Frazoloji sinonimlər olan cərgi müəyyən. Gözə gəlmək, başa gəlmək. Başa gəlmək, xeyr, gözə gəlmək ola bilər.
Haldan düşmək nəfəsi kəsmək. Bəli, haldan düşmək də yorulmaqdır, nəfəsi kəsilmək də yorulmaqdır. Olası, baxın, B bəndi. Gəldik 18-ci sual. Cümlənin birində Frozul 5 mi işlənmişdir? İsti yay günlərin hamı dəniz kənarına çıxır. Dəniz kənarına çıxma həqiqidir. Həmid qazancından əlini üzmüşdür. Baxın, qazancından əlini üzmək. Baxın, əlini üzmək Frozul birləşmədir. Yəni artıq əlini üzdü. Sabaca B bəndi. Şuşadan Turşuya gedən yol çox mənzərəlidir. Yox. O gözəl Gilə Sifət gənc qızıdır. Yox. Rüstəm ən böyük arzusu ali məktəbə daxil olmaqdır. Ali məktəbə daxil olmaq xeyir. Cavabı nə? Əlini üzmək. Yəni B bəndi. 19. Cümləyə binə fırıldılı birləşmə işlənmişdir. Qılıncı var gücü ilə düşmənin başına indirdi. Soyuqdan burnunuzu görün. Bu həqiqidir. Ehtiyatsızdan çanta əlinə yerə düşdü. Həqiqidir. Təzə lüğətdən 3 yeni söz götürmək. Həqiqi. Bu xəbər işləndə Nərmin, baxın, cin altına mindi. Baba, cin altına minmək həqiqi məcazi. Cavab olacaq E bəndi. Yəni frazoloji birləşmədir. 20. Başından tüstü çıxmaq birləşməsinin hansı mənası var? Başından tüstü çıxmaq. Deyək elə bir başına bir qazan su tökdü. Başından tüstü çıxdı. Yanıb yaxınmaq. Əldən ayaqdan getmək. Nəfəs kəsmək dildi bax. Cavab oldu nə? Yanıb yaxınmaq. Deyir başından tüstü çıxdı. Yəni yanıb yaxıldım. Problemin biri aldatmaq mənasındadır. Nə? Gözünə kül üfürmək. Deyir filan kəs gözünə kül üfürdü. Yəni onu aldatdı. Cavab oldu 21-də deməli. 22. Problemin biri sevinmək mənasında yorulur. Dilotu yemək, çox danışmaq, dildən dilə düşmək, adı belə deyək məşhur olmaq, könülləri fəth etmək. Könülləri fəth etmək yəni xoşlamaq, kimisə qılığına girmək, könlündən keçmək, könlündən keçmək istəmək, qanad açıb uçmaq bəli. O cür nə? Deyə sevincindən qanad açıb uçmaq belə bir ifadə də var dilimizdə. Yəni bəli. Problemin biri mürgüləmək mənasında, hə, gözünün acısını alıb. 5-10 dəqiqə gözümün acısını alıb dururam. Bax, gözünün acısını alıb. Yəni mürgüləmək. 5-10 dəqiqə arası yatmağa gözünün acısını almaq deyilir. Dilimdir. Problemin birinin sinonimi düzgün verilməmişdir. Ürəyini qırmaq, ürəyi düşmək. Xeyr, ürəyini qırmaq, ürəyi düşmək sinonim ola bilməz. Cavab olacaq elə bax, A məndir. Ürəyini qırmaq incitmək deyil, ürəyi düşmək, qorxmaq deyil, lap ürəyim düşdü, yəni qorxdum. Cavab A məndir. Ağzına su almaq, ağzını qıfıllamaq, bəli. Gözü ayağının altına görməmək, göylə getmək, qılığına girmək, qəlbinə yol tapmaq, dil dilətmək, dil otuymaq. Cavab olacaq nə? A məndir. 25. Frazlı birləşmələrin birinin sinonimi düzgün verilmişdir. Yadına düşmək, üz ağartmaq. Xeyr. Yadına düşmək, xatırlamaq, üz ağartmaq, üzünü ağartmaqdır. Yox. Yola düşmə, əl ayağa düşmə. Qəlbinə yol tapmaq, ürəyini ələ alın. Bax, bəli, deyir ki, mən onun qəlbinə yol tapacağım. Yəni, ürəyini ələ alacağım, qılığına girəcəm. Bax, cavab olacaq C bəndi. 26. Hansı cərgələr sinon frazoloji birləşmələrdən? Dərdinə qabaqdan çıxmaq, keçəsinə gündüzə qatmaq. 1. Ağlına batmaq, tədbir tökmək. Xeyr. Dilə gəlmək, başa gəlmək. Xeyr. Əldən ayaqdan düşmək, nəfəsi kəsmək. Bəli, baba 4. Ələ almaq, canına yayılmaq, xeyr. Qulaq asmaq, ağzına su alıb oturmaq, xeyr. Cavab olacaqlı 1 və 4, yəni C bəndi. 27-ci sual. Cümlənin birində xəbəri, birinin xəbəri problemi ifadə edilməmişdir. Polad dayaqlar üzərində körpülər qurulub. Bax, körpünün qurulmağı həqiqidir. Frozlu birləşmə deyil. Cavab olacaqlı A bəndi. Gözə dəymə, frozlu birləşmə. Ürəyin kədəri dilə gəldi, frozlu birləşmə. Ətrafa nəzər saldı, frozlu birləşmə. Mürsət camatın arxasında gözdən itdi. Gözdən itmə frazoloji birləşmə. Cavab olacaq A məndir. 28. Hansı cümlədə frazoloji birləşmələr antonimlik təşkil edir? Hasan Paşa'nın bu tədbiri Xoşkarın xoşuna gəlir. Xoşuna gəlmək üçün ola bilər. Zəhləsi getmək ola bilər. Bax, xoşuna gəlmək bax acığına gəlmək. Elə 1-dən 5 ola bilər də. 1 və 5, yəni 28-də deməli. 29. Əsəbləşmək sözünün frazoloji ifadə olmuş sinonimləri hansıya gedir? Ağzına ağzına çullu dovşan sığma. Bu mənəmlik deməkdir. Yox. Ürək istəmək yox. Hirslənmək sinonimi ola bilməz. Bax, cin altına minmək, özündən çıxmaq, zəncir çeynimi. Hər üçü demək, əsəbləşmək sözünün frazoloji birləşməliyi ifadə olunmuş sinonimləri. Cavab olacaq E bəndi. 30. Bir frazoloji birləşmənin həm özü, bax həm özü, həm də onun sinonimi, antonimi hansıdır? Özü olsun, sinonim və antonimi. Cana doymaq, boğaza yıxmaq, ləzzət almaq. Özü sinonim və antonim. Cavabımız elə olacaq 30 da bax. Cana doymaq, boğaza yığılmaq sinonim. Bir də onun antonimi. Baxın, boğaza yığılmaq əksisə ləzzət almaq. Elə ola bilər. Cavab olacaq 30 dilə. Cavab olacaq A bəndi. Boğaza yığılmaq, təngə gəlmək, cana doymaq. Xeyr. Təngə gəlmək, cana doymaq elə eynidir. Təngə gəlmək, cana doymaq, can vermək. Can vermək bunların heç bir mənaya yaxınlığı yoxdur.
Baş sındırma, ölçüb bitmə, düşünüb daşınma. Düşünüb daşınma, ölçüb bitməklə heç bir əlaqəsi yoxdur. Can alınma, öldürmə, öldürmə, dirilmə, bunlar həqiqidir, olamaz. Cavab oldu, 30-da al bəndi. 31. Biri Frodo Beşmənin həm özü, həm də onun sinonim antonimi var. Söz vermə, vəd vermə, yola vermə. Yola vermə, vəd vermə antonim deyil. Bizə anton, üçüncü söz antonim olmalıdır. Burnunu sallamaq, qaş qoy, yer sürmək, sevinmək. Sevinmək Frodo Beşmə deyil. Sizə çıtlamaq, keyf açmaq, qəm dərəsinə bax, bax. Sizə çıtlamaq, keyf açmaq. Bunlar sinonim. Qəm dərəsinə batmaq da onların antonim. Cavab olur, 31 də C-bəndir. 32. Frodoloji birləşmələrlə bağlı səhv fikrin müəyyidir. Qəlbinə dəymək, könlünü almaq, rübləşmə antonidir. Qəlbinə dəymək və ki, bizə nə deyir? Səhv. Bəli, qəlbinə dəymək və könlünü almaq demək düzgün variantdır. Antonimdir, düzdür. Könlünə yatmaq xoşuna gəlmək. Rübləşmələr sinonimdir, bəli. Duman çəkildi, yağış kəsdi, fadilə, xeyr. Duman çəkildi, yağış kəsdi, rübləşmə deyirlər. Çünki bunlar həqiqi mənadadır. Duman və yağış sözləri burada həqiqi mənadadır. Cavab olaraq 32-də C-bəndir. Bizə səhv fikir lazımdır. 33. Frodoloji birləşmələrlə bağlı səhv fikri müəyyidir. Qaş qabağı yer süpürmək, bikef olmaq, sinon Frodo birləşmələrdir. Qaş qabağı yer süpürmək, səhv yer süpürmək və bikef olmaq, sinon Frodo birləşmələrdir, xeyr. Bikef olmaq mürəkkəb feildir. Frodoloji birləşmə deyil. Ona görə bizim cavabımız 33-də A-bəndir. Könlə toxunmaq, qəlbinə dəymək, düzdür, sinonimdir. Dərdə düşmək, sizə çıtlamaq, antonimdir. Anadan olmaq, doğulmaq, fırıldaşmə sayıla bilməz. Bəli, çünki doğulmaq həqiqidir, düzdür. Günəş doğdu, günəş batıfa fırıldaşmə deyil, düzdür. Cavab olacaq 33-də A bəndir. 34. Frazoloji birləşmələrlə bağlı səhv fikirdir. Bütövlükdə cümlənin bir üzvü olur, bəli. Tərəflər birlikdə birlik mənasını bildirir, bəli. Belə birləşmənin tərkibində sözlər öz həqiqi mənasını itirib məcazi məna olur, bəli. Tərəfə ayrı-ayrı sual verir, səhvdir. Tərəflərdən ayrı-ayrı sual verə bilməz. Çünki onlar bir cümlə üzvü olur, bir suala cavab verir. Cavab olacaq 34-də D bəndi. 31. Frazoloji birləşmələrlə bağlı səhv fikirdir. Formacı dəyişmir, səhvdir. Formacı dəyişir. Tərkibcə dəyişə bilməz. Formacı dəyişə bilər. Məsələn, ağzına su almaq, ağzına su alanda, ağzına su alıb. Formacı dəyişir, tərkibcə dəyişə bilməz. 35-də olacaq A bəndi. 36. Biri amona frazoloji birləşmə hesab oluna bilməz. Ürəyə yanmaq, başa vurmaq, üz vermək, can vermək, dil otuymaq. Bax, amonim deyəndə, baxın, can vermək amonim. Deyirəm ki, bir, yağış bitkilərə can verdi, bir də deyirəm, məsələn, xəstə can verir. Ola bilər. Ürəyə yanmaq, deyir, mənim sənə ürəyim yanır. Yəni nə? Belə deyək də, sənin yaxşılığını istəyirəm. Bir də var ürəyə yanmaqla, deyir, susuluqdan ürəyim yanır. Başa vurmaq, deyirəm, ömrünü başa vurdu, bir də var, deyirəm, kişi etdiyim başa vurmaz. Üz vermə, bədbəxtli üz verib, bir də var, deyirəm, üz verəm, astar istəyirsən. Amma dilotu yemək amonim ola bilməz. 37. Bəndərdən birində amonimli olan fırıldaşmə var. Bax, bunlardan biri olmalı. Üz vermək, başa vurmaq. Görərlə, hansı var burada? Baxın. Baxın, başa vurdu. Bax, vurdu başa öz ömrü, min qəmi. Baxın, başa vurmaq. Bu, həmin ifadə də başa vurmaq, frazoloji birləşmədir və amonim. Cavab olacaq 37-də C bəndi. 38. Dərdən qabağı açmaq ifadəsinin leksik mənasına bağlı səhvi göstərir. Tərkibində sözlər məcaz mənanı daşıyır, bəli. Çünki frazoloji birləşmədir. Frazoloji birləşmədir, bəli. Özündən çıxma ifadəsinin xeyir. Özündən çıxma əsəbləşməkdir. Dərdən qabağından çıxma çox işləməkdir. Bunlar heç vaxt sinonim ola bilməzdir. Cavab olacaq 38-də C bəndi. Can deyib can eşitmək ifadəsinin leksik mənası ilə bağlı səhvi müəyyən. Can deyib can eşitmək. Gəl baxaq. Hə, səhvi müəyyən. Mehriban olmaq mənasındadır, bəli. Frodo beşmədir, bəli. Tərkibində sözlər məcazi məna daşıyır, bəli. Frodo beşmə kölgəsini qılınclamaqdır, bəli. Xoşa gəlmək ifadəsi sinonimdir. Can deyib can eşitmək və xoşa gəlmək. Xeyr. Xoşa gəlmək, can deyib can eşitmək ifadəsinin leksik mənası ilə bağlı. Xoşa gəlməklə can deyib danışmaq sinonim ola bilməzdir. Xoşa gəlmək xoşlamaqdır, can deyib danışmaq mehriban olmalıdır. Bunlar frazoloji sinonim ola bilməzdir. Cavab olacaq D bəndi. Bu burslar da demək, hə 40 da qapalı tipli, 40-a da baxaq. Demək. Tərkibində amonimli olan sabit söz birləşməsi işləmi üçün göstərən. Amonimli olan frazoloji birləşmə lazımdır. Hansılar idi? Üz vermək, başa vurmaq. Gəl görək elə hardadır? Baxın. Söz vermişəm. Bax söz vermək 1. Bayaq dedik ya söz vermək. Sonra nə ola bilər?
söz vermək. Demək 2, 2-ni götürə bilərik. Qılınclar nizələr keçdi döşündən cəllada can verdi. Bax can vermək, bir ölmək mənasında, bir də canlanmaq. 1 2 sonra bax üz vermək. Üz vermək, söz vermək, can vermək. Bunlar üçü də amonun frazoloji birləşmələrdir. Cavab olacaq 1 2 5 yəni deməkdir. Bunlar da qapalılardır, açıqlardır. Açıqlar ümumiyyətlə düşmür. Yenə də baxaq. Bir-birinin sinonim olan birləşmələr. Cana doymaq nə? Boğaza yığılmaq. 1-dən 4-ü götürə bilərəm. Cana doymaq, boğaza yığılmaq. 1 4 sonra nə götürə bilərəm? Bir də təngə gəlmək. Bu 6. 1 4 6. 1 4 6. 42-ci suala baxaq. Bir-birinin sinonimi. Cin atına minmək nə olacaq? Özündən çıxmaq. Cin atına minmək, canına qoymaq, zəncir çeynəmək, zəncir çeynəmək. Bax, əsəbindən zəncir çeynəmək. Cin atına mindib özündən çıxdı. Hər üçü əsəbləşmək deməkdir. 1 2 6. Sonra 43-cü sual. Hansı növbəli birləşmələr cümlənin baş üzvləri ilə işləmir? Yəni mübtəda və xəbər. Mübtəda və xəbər. Cümlə baş üzvləri. Elə deyil, bunları yerləşdirin. Gəl baxaq. Gözünün açısını almaq onun adəti idi. Bax, nə onun adətidir? Gözünün açısını almaq. Bax, mübtəda vəzifəsində iştirak edib. 1. Oraya son otağın çıxanda qaşqabağı yer süpürdü. Nə edirdi? Qaşqabağı yer süpürürdü. Xəbər 2. 1 2 Özündən çıxmaq sənə yaraşmaz. Nə də sənə yaraşmaz? Nə sənə yaraşmaz? Özündən çıxmaq. Bax, bu da sənin mübtədadır. 1 2 və 5. Cavab olacaq 125. Yəni 1 2 5. 44. Cümlədəki birləşmələrin antonimlərinin ardıcılı müəyyən. İncidən də gərək könlünü almaqdır bacarsan. Könlünü almaq onun əksi nə ola bilər? Könlünü almaq xətrinə dəymək. Bax 3. Bunlara yiyə durmaq. Yiyə durmaq boynundan atmaq. Elə deyil. 2. İşıq ağırlığını görən kimi, işin ağırlığını görən kimi yaxasın ki, yaxasın kənara çəkmək. Nə olacaq? Boynuna götürmək. 4. Əksin deyir ha. İşin həll olunduğuna görə kefi duruldu, əksinə deyə qana qarılmaq. 1. 3 2 4 1. 3 2 4 1. Bu variantı götürürüz. Belə dəyərli abituriyentlər, dəyərli müəllimlər, növbəti izahın inşallah sizlərlə söz yaradıcılığı bölməsi olacaq. Diqqətinizə görə təşəkkür edirəm.